Bir daha salamlayıram sizi əziz dinləyicilər. Efirimiz gündəliklə davam etməkdədir. CBC FM-in studiyasında Ramil Qasımlıdır. Bugün Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Vətən Müharibəsində Dünya Azərbaycanlılarının Həmrəyliyinin təcəssümü mövzusunda müzakirələr aparacaq. Mövzu ilə bağlı hal-hazırda telefon əlaqəsində olan müsahibimiz Millət Vəkili Ceyhun Məmmədov radiomuza danışacaq. Ceyhun bəy, hər vaxtınız xeyir olsun, xoş eşidirik sizi. Hər vaxtınız xeyir, xoş eşidirik. Təşəkkürlər. Ceyhun bəy, ümumilli lider Heydər Əliyevin təşəbbüsü ilə 1991-ci ilin 16 dekabrında Naxçıvan Muxtar Respublikası Ali Məclisi Milli Həmrəylik və Birlik Gününün təsis olunması barədə qərar qəbul etdi. Bəs bu mühüm addımın atılmasına bundan öncə ölkədə gedən hansı proseslər təkan verdi? Əlbəttə ki, bilirsiniz ki, hər zaman həm Ulu Öndər Heydər Əliyevin, həm də Cənab Prezident İlham Əliyevin qeyd etdiyi kimi azərbaycanlılar təkcə hazırki Azərbaycan dövlətinin ərazisində deyil, eyni zamanda dünyanın müxtəlif bölgələrində, müxtəlif ölkələrində yaşayırlar. Müxtəlif tarixi səbəblərdən də eyni zamanda bizim 40 milyona yaxın soydaşımız hazır ki İran ərazisində yaşayır və eyni zamanda qeyd etdiyim kimi yaxın ərazilər beləcə də dünyanın müxtəlif bölgələrində azərbaycanlılar yaşayırlar və həmin dövrdə olan da hakimiyyətə gəldiyi dövrdə Naxçıvanda olduğu dövrdə ümumiyyətlə biz deyərdik ki 90-cı illərin əvvəli Azərbaycanın müstəqillik tarixinin ən gəngin, ən mürəkkəb dövrlərindən biriydi. Yəni, sabitlik yoxdur, torpaqlarımız işğal olunur. Məhz həmin dövrdə belə bir günün təsis olunmasına, bütün dünya Azərbaycanlıların bir ideya ətrafında birləşməsinə yönəlmiş addımların atılmasına çox böyük ehtiyac var idi. Və yeri gəlmişkən, mən onu deyirəm ki, onu da demək istərdim ki, Ulan Dər Heydər Əliyevin məhz həmin dövrdə attığı bu addım bugün regionda baş verən son hadisələr fonunda da çox müdrik bir qərar olduğu bir daha özünü göstərdi. Yəni bugün də bizim İran arasında yaşayan soydaşlarımızla bağlı məsələlər var. Bugün biz onlarla həmrəylik nümayiş etdiririk, birlik nümayiş etdiririk. Bütünlükdə Qarabağ zəfərində bizim bu həmrəyliyimizin, birliyimizin daha da güclənməsinə böyük ehtiyac var idi və həmin dövrdən başlayaraq bu siyasətin əsası qoyuldu və bilirsiniz ki, sonraki dövrdə təkcə bu məsələ olmadı, digər addımlar atıldı, yəni diaspora işi üzrə dövlət komitəsi yaradıldı, qurultaylar keçirildi. Yəni bunun hamısının əsas hədəfi və məqsədi azərbaycanlıların Azərbaycançılıq ideologiyası, Azərbaycançılıq təfəkkürü ətrafında sıx birləşməsinə nail olmalıdır. Hesab edirəm ki, biz buna da nail ola bildik. Ceyhun Bey, bayağı siz vurguladınız. Deməli, 2002-ci il 5 iyul tarixli fərmanla Azərbaycanlılarla İş Üzrə Dövlət Komitəsi yaradıldı. Baxın, bu komitənin yaradılmasının müsbət nəticələri ilk olaraq özünü necə göstərdi? Əlbəttə, bu bilirsiniz, biz yenə o məsələyə gəlirik ki, bugünün hadisələri ilə o günün hadisələrini bir daha müqayisə edəndə Ulu Öndərin nə dərəcədə müdrik, uzaq görən bir şəxsiyyət olduğunu bir daha görürük və həmin dövrdə bəli, ideologiya var idi, müəyyən işlər görülürdü, amma xaricdə yaşayan azərbaycanlılarla işin həyata keçirilməsi, koordinasiya olunması, bu həmrəyliyin və birliyin daha da gücləndirilməsi üçün belə bir komitənin yaradılmasına ehtiyac var idi. Yəni, bir az bundan əvvəl qeyd etdik, bugün Azərbaycanda dünyanın bir çox ölkələrində məskunlaşıblar. Onların problemləri ilə maraqlanan, onların doğma vətənləri ilə əlaqələrini gücləndirən, onların vətənə bağlılığını artıran belə bir addımların atılmasına və təşəbbüslərin göstərilməsinə, belə bir komitənin yaradılmasına böyük ehtiyac vardır. Və sizə deyim ki, bu özünü vətən müharibəsində, həm də vətən müharibəsindən qələbədən sonraki dövrdə də çox açıq şəkildə göstərdi. Yəni onlar da, bu komitə də, bizim xaricdə yaşayan vətən soydaşlarımız da qələbəmizin güclənməsinə öz töhfələrini verdilər.
Ümumiyyətlə, Azərbaycan diasporunun baxın, bugünkü fəaliyyətini necə şərh edərdiniz, necə qiymətləndirərdiniz? Əlbəttə, bugün bir avasiyyat Prezident İlham Əliyevin diqqəti, qarğısı sayəsində bu komitə fəal bir iş aparır. Bilirsiniz ki, hətta Şuşada bir zəfər konferansı keçirildi. Müxtəlif yerlərdə məskunlaşan insanlarımız dəfələrlə Azərbaycana gəldilər, müxtəlif düşərgələr təşkil edildi. Yəni bugün sözü gedən qurum onun qarşısına qoyulan dəfələrin yerinə yetirilməsi üçün davamlı olaraq müxtəlif tədbirləri həyata keçirir. Amma onu da qeyd etmək istəyirdim ki, hələ də bizim yəni, diasporumuzun həm də komitəmizin qarşısında çox mühüm vəzifələr var. Bugün proseslər onu göstərir ki, ermənilərin bizə düşmənçiliyi, künyünü, küdrəti, təhribatları davam edir və biz bir aktiv faal siyasət həyata keçirməliyik. Orada yaşayan Azərbaycanlıların da bizə bağlılığını, bizlə əlaqələrini gücləndirmək üçün hesab edirəm çox büyük işler durur karşıda. Bilirsiniz ki, Erməni diasporu ümumiyyətlə lobby fəaliyyət uzun illərdir formalaşıbdı. Onlar çox çirkin kampaniyalar aparlar. Ona görə də bu istiqamətdə həmin bu qüvvələrlə, həmin bu insanlarla mübarizə aparmaq, karşıda duran vəzifələri yerinə yetirmək üçün hələ də bizim hesab edirəm görəsi çoxlu işlərimiz var və əminəm ki, diaspora məsələlər üzrə komitə də bizim tarixdə yaşayan vətən soydaşlarımız da bu istiqamətdə hər zaman bu prosesi öz dəfələrini verəcəklər. Ceyhun bəy, həmrəylik gününü hətta milliyyətcə Azərbaycanlı olmayıb, lakin Azərbaycanda doğulub böyümüş diaspor nümayəndələri də qeyd edirlər. Baxın, sizcə bütün bunlar nəyin göstəricisidir? Öncə biz onu nəzərə almalıyıq ki, biz Azərbaycan etnik dini baxımından zəngin bir ölkədir və biz hər birimiz burada yaşayan bütün xalqların, dinlərin nümayəndələri Azərbaycançılıq çətiri altında birləşirlər və birgə fəaliyyət göstərirlər. Bu onun göstəricisidir ki, bizim ölkəmizdə yaşayan digər xalqların nümayəndələrinə, dinlərin mənsublarına da dövlətin tolerant və dözümlü bir münasibəti var. Yəni, dövlət onlara da diqqət göstərir, qayğı göstərir. Baxın, siz vətən müharibəsində Azərbaycanlılar qədər, yəni etnik Azərbaycanlılar qədər digər xalqların nümayəndələri də çox fəal bir şəkildə bu prosesdə iştirak etdilər və öz vətənpərvərliklərini, öz vətənə bağlılarını bir daha nümayiş etdilər. Və bu dövlətin olan dərsiyyət tərəfindən əsası qoyulan siyasətin bugün Cənab Prezident tərəfindən uğurla həyata keçirildiyinin göstəricisidir. Bu onu göstərir ki, bu bizdə artıq bir dəyərə çevrilib, bir ənəniyyə çevrilib və Azərbaycan xalqı özü ilə bu ölkədə yaşayan digər xalqlar arasında etnik qruplar arasında heç bir fərq olmur. Özü qədər onlara da hürmət edir, onlara sevgi və məhəbbətini göstərir. Ceyhun bəy, son sualımı ünvanlamaq istəyirəm. Əgər xatırlayırsınızsa, Prezident İlham Əliyevin 6 iyul 2018-ci il tarixli sərəncamı ilə Azərbaycan diasporuna dəstək fondu yaradıldı. Baxın, bu fondun iş prinsipləri nədən ibarət oldu və müsbət yönümdə hansı dəyişikliklər baş verdi? Siz əslində biz başlıqə belə baxmalıyıq ki, diaspora fəaliyyəti böyük bir vəsait tələb edən bir sahədir, bir istiqamətdir. Əlbəttə, burada əsas maliyyələşməni dövlət özü üzərinə götürür, amma zaman-zaman xaricdə yaşayan soydaşlarımız da dəfələrlə bu prosesə üst dövlələrini vermək istədiklərini bildiriblər. Və bu prosesin şəffaf, ədalətli, düzgün formada həyata keçirilməsi üçün belə bir fondun yaradılmasına ehtiyac var idi ki, kiminsə hansısa bir təşəbbüsü varsa, kimsə belə bir təşəbbüslə çıxış eləmək istəyirsə, bu fond vasitəsilə bu işləri demək həyata
keçirebilir ve aynı zamanda bu fond hariçte olan bizim soydaşlarımıza da müxtəlif dəstəkləri verir, onlara öz mənəvi, maddi dəstəyini göstərir və bu prosesdə onlar da bir fəal rol oynayırlar. O baxımdan belə bir fondun yaradılması, belə bir fondun fəaliyyətə başlaması da hesab edirəm ki, ümumi qarşımıza qoyduğumuz məqsədlərin həyata keçirilməsinə yönəlmiş növbəti bir addımdır. Ceyhun Bey, ətraflı şəhəriniz üçün mən sizə minnətdaram və elə fürsətdən istifadə edib CBC FM kollektivi və şəxsən öz adımdan dünya azərbaycanlılarının həmrəyliyi və qarşıdan gələn yeni il münasibəti ilə sizi və bütün azərbaycanlıları da təbrik edirəm. Çox sağ olun, mən də sizi, sizin kollektivinizi, bütün azərbaycanlıları, dünyanın müxtəlif bölgəsində yaşayan soydaşlarımızı həmrəylik günü yeni təqdim ili münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Sizə gələcək fəaliyyətinizdə uğur arzulayıram. Təşəkkür edirik sizə Ceyhun bəy, minnətdarıq. Əziz dinləyicilər, bugünkü efirimizdə Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Vətən Müharibəsində Dünya Azərbaycanlılarının Həmrəyliyinin Təcəssümü mövzusunda söhbət apardıq. Mövzu ilə bağlı telefon xəttindəki müsahibimiz, millət vəkili Ceyhun Məmmədov bizimlə öz fikirlərini bölüşdü. Sağ olun, salamat qalın.